Belə böyüyən uşaq ki, ciddiye alınmayıb, kiçik görülüb, həmişə nəsə demək istəyəndə, sən hardan bilirsən bu şeyleri, biz nə deyirik, gedin onu elə, belə ağıl verilib həmişə. Belə böyüyəndə gedib çöldə, onu ciddiye alan bir nəfəri tapanda, onu dost seçir özünə. Çünki heç vaxt evdə ciddiye alınmayıb. Bilirlər, məsələn, bir nəfərlə dostluq eləyir, onu da məsləhət bilmirlər bundan dostluq eləsin. Eşitdi filan kəslə, məsələn, münasibət var, başlayırsan, kimlə danışırsan, kimlə görüşürsən, qadağan edirəm, bir də onunla görüşməyəcəksən, bir də onunla danışmayacaqsan. Uşaq görəndə ki, evdən təzyiq göstərirlər ki, filan kəslə dostluq eləmə, filan kəslə danışma, onda deyir ki, ben bir də istəməyəcəm filan kəslə dostluq eləyirəm. Dostluq eləyəcəm, gizlədəcəm, heç sizin də xəbəriniz olmayacaq. Onun üçün ata-ana zaman-zaman uşaqla pis dost necə olur, yaxşı dost necə olur, onu başa sala bilsinlər ona. Qadağa ilə yox, izah eləməklə,